Selamlar ve saygılar. Aziz soydaşlarımız, hoş gördük bir daha sizi. Güney Azerbaycan'dan bakış programımız devam edir. Bu gördüğünüz program 59. bölümdür. Bugün de Sayın Salih Bey Yıldırım sənətləriyle birlikte olacağıq ve Güney Azerbaycan Milli Hərəkəti ve eləcə bayraq meselesiyle ilgili danışacağız. Sayın Salih Bey, selamlar, hoş gördük sizi. Salam, çok sağ olun, hoş gördük. Ben de sizi evvela teşekkür ederim. Programı zahmet çekip aparırsınız her hafta devamlı olarak. Hem katılanlardan, destek verenlerden, paylaşanlardan, bizi dinleyenlerden ve indi hazır olup ve sonra eşiden dinleyenlere beri başından salam ve saygılarımızı sunuyorum. Mesele burada onun için çok önemli bir meseledir. Bunun hakkında tabii ki çok danışılmalıdır. Yani o tabu sınmalıdır ve danışılmalıdır. Doğru olan nedirse milletimiz ona o doğruya davet edilmek. Tabii ki son söz dedi ki gene de halkımızın sözü olacaktır. Buyurun. Teşekkür ederim Sayın Salih Bey. Çok sağ olun. Elbette siz de bu hafta bizim davetimizi kabul edip ve bizimle beraber teşekkür ederim. Sayın Salih Bey, geçmiş illerden beri Güney Azerbaycan Milli Hərəkəti güclendikçe tabii ki bu güclenmenin neticesinde Milli Hərəkəti caydırmak sebebiyle, neticesiyle, anlayışıyla birçok işler görülübdür. Güney Azerbaycan Milli Hərəkətinin bayrağı, bütün Azerbaycanımızın bayrağı bu meseleyle ilgili biz istiyoruz sizden eşitik. Ve nedense bir, bilirsiniz, bir bayrak meselesi var ortada. Çünkü bilmirəm, bu mücadilə bayrağıdır veya Güney Azerbaycanın bayrağıdır. Belə-belə bir söyləyişler var ortada. Bununla ilgili biz istərdik ki sizden eşitik. Buyurun. Çok sağ olun. Arz edildiğim gibi bu çok önemli bir meseledir. Ve bayrak esasında Güney Azerbaycan ve bayrak meselesi teze bir mesele değil. Aslında uzun iller bundan evvel Güney Azerbaycan aktivistleri olarak biz bu mübahisəni apardık. Hardasa bir 20 il bundan qabağın söhbətidir ki, biz hərəkətə Güney Azerbaycanın bayrağı, yəni hərəkət bayrağı, çünkü indi Azerbaycan Cumhuriyeti diye bir bayrak, yani Azerbaycan'ın bayrağı Azerbaycan Cumhuriyeti tarafından dünyanın her yerinde dalgalanır. Ve bunun gelecekte buna inanarak ki Güney Azerbaycan müstəqil olduğu gün, bütövləşdiyi gün değil ve buna bir süreç gidecektir. Yani olabilsin ki bir il, beş il, on il bu iki dövlət yan yana geçsin. Yani bir millet, iki devlet yan yana geçsin ve bu mesela BMT'de nece temsil olacak? Mesela biz indi xiyavanlara çıktık deyək, mesela Kanada'da tezahürat edirdik, yürüyüş edirdik, ya Türkiye'de yürüyüş edirdik, ya Almanya'da yürüyüş edirdik. Güney Azerbaycan'ın haklarını orada olan zulme karşı yürüyüş edirdik. Bu nece belirlenecekti? Çünkü biz mesela bayrağı götürüp Azerbaycan bayrağıyla yürüyüş edildiğinde belə görünür ki Azerbaycan, fakat Azerbaycan, hatta bazı soydaşlarımız mesela Azerbaycan'ın Güney Azerbaycan demirler, Azerbaycan Güney deyirler. Yani belə olur ki, bir şey, mesela Azerbaycan Cumhuriyeti'nin Güney bölümünde bir mesele vardı, o danışın. Bunlar aydınlaşsın diye Güney Azerbaycan'a bir tövləşene kadar bir simge lazımdır, bir bayrak lazımdır, bir bunu o davaya, o nöqtəyə götürecek. Ki bu dalgalananda bəllənsin ki, bu haranı işaret edin, nəyi təmsil edin. Ve o dönemde mübahiseler yani buydu ki, bəhs buydu ki, bayrağ, Güney Azerbaycan'ın bayrağı esasında bugün Azerbaycan'da dalgalanan bayrağla esası farkı olmamalıdır. Yani bu bayrağın umumi tərkibi qorunmaq şərti ilə
Güney Azerbaycan'ı gösterecek bir değişiminen, balaca bir değişiminen ki, nənəsin bu hərəkəti bəllənsin. Yani biz mesela olub dəfələrlə etiraz eləmişik, Azerbaycan Cumhuriyetinden bize etiraz olur. Mesela gitmişik İran elçiliğinin karşısına, biz Kanada'da, Ottawa'da böyle bir eylem koyduk. Yürüdük Azerbaycanlıları, gittik İran sefirliğinin kabağına ve hemen Azerbaycan'dan bize itiraz geldi. Azerbaycan devletimiz, yani öz devletimizden itiraz geldi ki bizim bayrağına gidip orada tezahürat edirsiniz ve İran'la biz baskı altında, biz İran'la didişmekteyiz. İran bize tezik gösterdi falan filan ve defalarca bize müracaat edildiler ki haklı olarak, yani diplomatik olarak bu bir sorundu. Beynalxalq kanunlara, kaydalara göre bu bir mesele de hallolunmalı. Mesela yani bir dediğim gibi bir olduğumuzda mesele fark ediyor. Ama iki siyasi, değişik siyasi statüs taşıdığı için Güney Azerbaycan'ı temsil edecek bir geçici bayrak lazımdı bütünleşene göre. Ancak Güney Azerbaycan'ı geçici olur. Bu devlet bayrağı da olabilir, mücadele bayrağı da olabilir, Güney Azerbaycan'ın çeşit bayrağı da olabilir. Ne dersiniz deyin, adı ehemmiyeti yoktur. Ama bu zarureti var, evvel onu istedim ben. Bunun zarureti var ki Güney Azerbaycan harekatını bir bayrak temsil eləsin, bunu götürən də bəllənsin ki bu Güney Azerbaycan'dır. Sabahları hatta müstəqil olandan sonra da BMT'den de bir bayrağın altında iki temsilci olmayacak şey. O gerek mesela Güney Azerbaycan'ın belirleten, yani o bayrakta bir farkı da olsun. Ona göre biz o dönemde de bahs buydu ki Azerbaycan bayrağının, yani bugün üç renkli ay yıldızlı bayrağımızın tercibi bozulmadı. Tercibi değişmeden o ana tercip karakter aynı forma o olduğu takdirde Güney Azerbaycan'ı temsilen ne demeli bayrak, hareket bayrağı veya mübarizə bayrağı ya devlet bayrağı. Mesela Güney Azerbaycan devletçilik bayrağı, istiklaliyet bayrağı, ne diyorsunuz diye. Bu olmalıdır. Ve o dönemde bir weblog açtık biz o dönemde. Onda internet bizi gelişmiş değildi ki otursun adamlar danışsınlar falan eləsinlər. Elə irtibatlar telefonla qurulurdu veya mesela e-mail herkesin yokuydu. Weblog bazıları açabilirdi, internet gücü yaygın değildi. Orada təşriflər, tartışmalar gedirdi. Üç tane təşrif var idi ortada. Bir, Azerbaycan'ın bayrağı ve hiçbir şey yoktu. Sadece ay yıldızı karalanmıştı. Kara aydı, ay yıldızı. Evet. İki, Azerbaycan'ın yine de yeni bayrağıdır. Sadece bir tane ulduz əlavədir. Əlavə olmuştu buna. Üçüncüsü gene de Azerbaycan'ın bayrağıdır. Ancak bunun üzerinde o məftillər yoktu. Məftil çekilmişti. Azerbaycan'ı parçalayacak bir məftil çekilmişti ki bu Güney Azerbaycan'ı təmsil edir. Yani sərhəd var. Burada bu demir tişanlar yoktu. O simxarda çekilmişti. Ve bunların üzerinde söhbət gedirdi ki, tabii ki hansı Azerbaycan bayrağı, hərəkət bayrağı ya Azerbaycan bayrağı kimin demeyi kabullansın ki, ya söhbət gedirdi ki bunu umumi kabul eləsinler umum. Ondan sonra bunu gerçekleştirmek çetin olmaz. Elə bu arada ittilatın oyunuydu. Bunlar bir dənə əcayib bir şey çatlaşırsa Azerbaycan bayrağına benzemiyor. Yani Eritre'nin bayrağını götürüp terse çevirin. Onu götürüp terse çevirip Azerbaycan bayrağının ayıldızını koyup ortalığına, bunu Güney Azerbaycan bayrağı kimin attılar ortalığına. Hani ortalık karıştı. O zaman da demek bu çıkanda da bu söhbət çatışı bunu koyuplaşa Azerbaycan'ın
yani gələcəkdə maneə yaratmaq üçün Azərbaycan hədəf var burada. Burada hədəf budur ki, Azərbaycanın bayrağı, əgər Güney Azərbaycan hərəkatının da bayrağı Azərbaycanın bayrağına bənzərsə, Azərbaycanda hərəkat daha güclənəcəkdir. Azərbaycanın bütövləşməsi daha demək gerçəkləşəcəkdir. Xalqı da qurur hissi daha artacaqdır. Və şababların bütövləşməsi daha rahatlaşacaqdır. İndi bunları ve aynı zamanda ki hərəkət gedir bir nöqtədə, danışıq gedir bir nəticəyə varmaqda bunu pozsunlar. Yəni bu cəmin qərarı ilə gəlib çıxacaq bir bir məsələni əngəlləsinlər, nədirlər? Yəni bu Eritrənin dediyim kimi siz vurun Eritrənin bayrağını vursa görərsiniz. Eritrənin bayrağını çevirib bütün təsəsinə Azərbaycan ayılısını qoyub dedilər bu Güney Azərbaycan bayrağıdır. Ki o dönemden de etirazlar var. Hedef neydi? Hedef buydu ki Azerbaycan, Güney Azerbaycan'ı kuzeyden ayrı görsetsinler. Kuzeyden parçalasınlar. Kuzeyle Güney'in arasında. Hatta tarif verdiler buna. Yani Güney Azerbaycan başka millettir. Yani bunu çok çalıştılar yerine salsınlar. Ama bizim milletimiz tabii ki bir hordata çıktı dedi. Tabii Bakı, Ankara, biz hala faslar. Bunlar çalışırlar desinler ki Güney Azerbaycan nedir? Başka bir millettir ve bu da başka bir bayraktır. Yani her çağı, her ihtimale karşı rejim, devlet de onun pulu var, imkanı vardır, adamları vardır. Her ihtimale karşı, hatta mesela gerçekten Azerbaycan müstəqil olsa da birleşə bilməsin. Yani İki dənə müstəqil Azərbaycanla İran veya Azərbaycana düşmən olanlar rahat savaşa bilərlər hansını təhləsinlər. Ama bir dənə olanda güclü olur axı. Bu ikisinin arasında ixtilaf yaratsınlar deyə bayrağa gəlirlər ənəcüs bir vəziyyətdə bayrağımıza təhqir eləyərək, tohin eləyərək, deforme eləyərək bir acayip bir şey qoydular ortalığa ki, bu Güney Azərbaycanın bayrağıdır deyə. Baskılar gəldi filan elədi, çəkildilər dağılıyor, dedilər ki, yox, camohun bayrağı. Sonra elədilər ki, Amuhun bayrağı. Çeyreqanın vasitəsilə bunu şey elədilər. Və hədəf əsasında Azərbaycan hərəkatına mane yaratmalıdır. Və ondan bu tərəfədən də bütün davalar sürməkdədir. Üç dənə indi bayraq üzərində söhbət edir. Dedi, bu o üç təklifdən yəni bu hərəkəti ki, ittilat elədi, bu bombanı ki, patlattı. Daha o bəhslər dayandı. Yəni, o xunsa olundu da. Bunu bir əməl əncam, hətta əməl əncam şüdənin onu çap elədilər, bəzqalasına gətirdilər, hakimlə təlim tələsi. Çünki rejim istəmirdi ki, Azərbaycan bayrağı hər hansı bir formada, istər qara ulduzundan olsun, istər üzündə simxardar olsun veya məsələn elə o simxardarın biz bu beləsinə sonunda bu formaya təbdil elədik və CHP-nin bayrağı olaraq qəbul elədik. Mənim arxamda olan bayrağı görürsünüz. Bunun yerinə simxardar idi. Biz baxdıq ki simxardar qəşəng görsənmir, düzdür mənalıdır. Amma bayraqda qəşəng görsənmir, həm də qaradır. Qara da bayraqda bayrağımız açıq rənglərdədir. Göy, qırmızı, ağ, yaşıl, ayıldızımız ağdır. Elə bizi parçalayan o sərhəd, qondarma sərhəd ağ formasında araz kimin, arazın bizi ayırdığı kimin nə bunu təkmilləşdirdik. Ancaq o bayraq bir problem olaraq hər gün, hər an gətirib və bizi parçalamağa, Azərbaycanı bütövləşməsinə əngəl olmaq üçün kullanılmaqdadır. Ve ara sıra da getirirler, yani bunu unvanlayın. Ona göre bugün o dediğim Azerbaycan bayrağının temeline, köküne, bütövlüğüne, umumi karakterine toxunmadan Güney Azerbaycan'ı temsil edecek iki bayrak kalır ortalıkta. Biri, yani demek məqsede uygun, bizi hədəfə götürəcək və birliyimizi və fərqliliyimizi göstərəcək. Yəni, bir olmağımız bir millət olduğumuzu və iki siyasi dəyişikliyi özündə əks edəcək. Çünki o Camohun bayrağında Azərbaycan yoxdur. O Eritrədir. Amma bu bayraqda
veya o qara ayıldızlı bayraqda onu o birliği göstərir, Azərbaycanı göstərir. O qarası bunun fərqidir. Yəni bu işğaldadır, əsarətdədir. Veya məsələn bu Araz vardı bunun üstünde. Bu ne? Bu bunu gösterdi ki bu parçalanıptı. Bu sərhəd vardı ortalıkta. Ve bu tabii ki mübarizə neticesinde bir birleşende hiçbir sorun yaratmaz. O sərhəd kaldırıldıkta bayrağın üstünde de kaldırılır. Demek millet, devlet hamısı birleşir. Qara Ayıldız'da yani iki alternatif seçenek vardı. Bu iki seçenek daha mantıklı olarak diyorum. Yoksa zor açılığa sağlık bilmem filana sağlık benim o ayrı bir mesele. Ama mantıklı yanaşsak ki Azerbaycan'ın bir millet olduğunu ekseliye ve aynı halda siyasi farkını özünde gösteren iki o üç tane şey var. Azerbaycan bayrağının iki ulduzlu olması, yani bir tane əlavə ulduz elenmesi veya Azerbaycan bayrağının eynisinin ay ulduzunun qara olması ve ya bu formada ki mənim arxamdakı Azerbaycan'ı parçalayan simgenin görüşmesi. Ve onu qara ay ulduzu çok karşılamadılar. Yani ki buna göre karşılamadılar ki ay ulduzumuzu çoxları cilayelerde ki niye qaratmışsınız? Hatta təhqir anız yanaşmalarda filanlar. Ve ikinci mesele budur ki, müstəqil olandan sonra əsarətdə deyilik ki, onda ne olacak? Bunların felsefesi budur ki, onda bir daha da bayraq dəyişecek. Olacak demek rengi biraz greyləşecekti. Bozuk renk olacaktı. Bütövləşende de yine rengi çenecek Azerbaycan bayrağı. Ama bu arkamda olan bayrağın felsefesi budur ki, bu bizi bu günden bütövleştirmeye kadar götürür. Hiçbir şeye ihtiyaç yok. Hem Azerbaycan görünür, yani Azerbaycan bir millet, iki siyasi statüsü gösterir. Hem iki yan yana yani bir millet iki devlet sürecini de sorunsuz nesil hiçbir değişiklik olmadan sürebilir. Ta ki bütövleşene kadar bütövleşende şu sərhədlər kaldırıldı. Yani bu sərhədlər gene de dedi ya bir dünya hadiseleri baş verir, bir anda kalkar o hadiseler veya eğer prosesine girdirse tabii ki istiklaldan sonra bütövleşme prosesi başlayacak. Bu proses parlamentlerin arasında danışıklar neticesinde sərhədləri yumuşatmak, getgəlləri çoxaltmak, iş şəraitlerini təmin eləmək ve yani bu yavaş yavaş olmalıdır. Bu birden olursa faciə olur. Yani çok çetin şəraitler yaranır. Ona göre o süreçte bu bayraklar yan yana yani yine de bir milleti iki siyasi statüsü temsil edilebilmelidir. BMT'de yan yana durabilmelidir. Eritrenin bayrağından diyeceğim BMT'de diyeceğim ben Güney Azerbaycan'ım. Güney Azerbaycan'ın bayrağı var da bu bayrağı niye bu cür təkrarımız moda salak ki? Niye ki de Eritrenin bayrağını götürək ki? Azerbaycan'ın bayrağını götürürük. Ve ondan da neyini mücadelemizi tam bütünlüğe kadar sürebilir. Yani bu mübahiseler netice vermesin diye itilaf geldi Çehre Qanının eliyle bunu edildi. İndi Çehre Qanı bunu danı, deyir ki, ben itilaf deyirəm, sipah deyirəm, falan deyirəm. Yalan deyir, çünkü sipah olubdur, paslar olubdur. Baxın, ben burada indi bazılarım için de deyirlər ki, iddiamı vurursunuz. Ben bir sənəd göstereceğim. Bu Çehre Qanunun, Mahmud Ali Çehre Qanunun seçki, yani o dönemde ki seçkilere katılmıştı, onun broşürüdür. Bakın burada yazır ki, Rahim Mamez, Mizan Rai Millet İmam Xumeyni, İmam Xumeyni'den getirir, budur. Ve bu da onun 2000. sayfasıdır. Ben buradan okuyacağım ki, Çehre Qanı necə rejimin, yani itilatın, sipahın yetiştirdiği ve onların vasitəsilə, yani demek bu hərəkəti təhrif eləmək üçün əsas hədəfi də Azərbaycanla Güney Azərbaycan arasını vurmaq, Türkiyə ilə Güney Azərbaycanın arasını vurmaq ve bunları ayrı göstərmək, ayrı millet göstərmək ve parçalamaq. Yani ki, əsas hədəf buydu. Deyəndə ki, Sipahın işidir. Onun faktlarını buradan size okumak istedim. Burada 6. sefesinde yazır ki bu
demək baxsaq, 8 səhifədir. 6-cı səhifəsində yazır ki, 5-ci səhifəsində bağışlanır. 5-ci səhifəsində yazır ki, fəaliyyət səbabı inqilabi cəng və cibhə. Orada deyir ki, fəaliyyətə zidd rejimi tağut dərməntəqə kələybər 57-ci ildə və təhdid təqib olur. Tamam, qəbul edir. Sonra ondan sonra öz ve faal der komite İnqilab İslami İmam Xümeyni müstəqər der ustandariye Azərbaycan şərqi der əvaxir sali 57 və əvail sali 58. Yəni, Xalq Müsəlman Hərəkatı dönəmində ki, Azərbaycan ümumiyyətlə şəriət mədarının tərəfi idi və Xümeyninin əslən payqahı yox idi. Bunu Rutandarı da təşkil edib və Azərbaycanda yaymaq. Yəni, onu mən hardasa 20 il bundan qabaq dedim ki, bu Xalqı Müsəlman Hərəkatını sərkub elibdi Çehreqanı, qanda boğubdu. Çünki təsusdan təsucun bəsicindən qüvvə çəkərək Çehreqanda cəmaati zorla Xümeyni İmam dedirdi. Çünki Azərbaycan şəriət mədəsi ki, Azərbaycan Xümeyni İmam tanımırdı ki. Demirdi. O İmam Cüməni tüfəncin qundağı ilə döyərək xiyabandan enibdi, Xümeyni İmam dedirdirdi. O demək, orada neçəsinin başını yarıbdı tüfəncin qundağı ilə. Sonra pap sipahda döyürübdü. Yəni, bu işlər Azərbaycan hərəkatının, Azərbaycan xalqının əleyhinə, Xalq Müsəlman hərəkatının əleyhinə fəaliyyətlərdə olub və sonra da universitetdə məsul parçası idi və yüzlərcə, minlərcə Azərbaycanlını universitetdən ixrac edib. Bu ixracların bəziləri həbsindən qurtulurlar, bəzilərinin ailəsi dağılıb, bəzilərinin hətta ölümə gediblər. Yəni ki, bu cinayətdə əli vardı, Azərbaycanın əleyhinə cinayət işləmiş bir Cümhur İslamının yetişdirdiyi bir kadrdır çəkib. Baxın, burada gəlir deyir ki, onun devamında deyir ki, Mehrimahı Pəncahunu Eyzam-ı Davud Tələbanı Əşşəbistə bir təbliz və Əşşəbiz bir Tehran və Təyi Doruhay Amuzuşu Müqəddəmatı və Təkmili Nizami Mərkəz-i Bəsic Dər Payqah-ı Sədəbad İmam Hüseyin və Vəli Əsr Tehran Təvəssüdü Sübhahi Pasları. Sonra ondan sonra deyir ki, Fərmandəyi Həsli Müqavimət Dər Dehistan-ı Çehrəqan Məntəqə-i Şəbistə. Ondan sonra deyək, özviyyət dərniliyi və müqaviməti bəsici məntəqə şəbislər təsuk dər mehrimahı 1359. Xurdadmahı 1360-da Eyzam-ı Davud Tələbanı bir xudud-i müqəddəmat cibhə və ondan sonra hər il cibhədədir, ta ki, demək gəlir, 6-cı səhifədə cibhi haqqı aleyhi batıl dər məntəqə cülubda filan da savaşdıqdan sonra şimiyayı olmuşam və təhkisim vardır filan filan. Tirmahı 1367-də genə də cibhiyə gedir rənində kimi. Ona 6-cı səhifədə deyir ki, baxın, burada yazır. Mehrma indi filan burada görüşür, sonra qoyar, istəyənlər gedib özlə oxuyalım. Deyir ki, Əz Mehrimahı 1359 takunun əvaxirə fərvədin 1375. Yəni 1359-dan 1375-in sonuna qədər 16 ildir ki, şunuzdə əsaləst ki, dər Niruyə müqaviməti mərdumi bəsiz özviyyət daşdı və dər hal-ı hazır niz bu unvanı bəsici fəal dər in nəhad fəaliyyət, nəhad-ı müqəddəs üzviyyətdir. Yəni ki, bunu biz demirik. O, özünün yazdığıdır, öz demək, təbliğat kağızında yazdığıdır və bunun axirində də gəlirdir ki, 7-ci səhifədə İntəlaşay müstəmədə ustad Təyi Saliyanın mütəmadi dər ərsi və səhnəhayı danışıb difaz etiqadatı xilər nafəziri işan və məbani nurani İslam və bavər dirpay işan və armanhay müqəddəs inqilab İslami səhçəşmə məcidə. Və
Təbii ki, burada da şuarı da ki, bəllidir. Deyir ki, Rahim Rahimanəs. Bu, yəni, bunu deyəndə ki, bu paslardır və rejim göndəribdir demək Azərbaycan Milli Hərəkatına. Bu iftira deyil, bu faktlara görə deyirik. Və bundan daha çox faktlarımız vardır ki, kimləri ixrac edib üniversitedən, kimlər uzun illər həbsə düşüblər, kimləri Sparta aparıb, hətta yaxınlarını, qohumlarını, ailə ixtilaflarını belə Sparta həll edib. Bax, döyüb. Məsələn, qaynını Sparta dəfələrlə döyüb, əzib, təhdid edib. Öz qaynını, əlbəttə bu neçə xanımı vardı. Çeriqanının həm iki dənə xanımı vardı, neçə dənə də siqası vardı. Buna etiraz olanları deyib, ixtilafı olan neçə yaptışı müdaxilə etsin, çəkib Sipaha. Sparta əzib döyüb. Bu da Mahmud Əli Şehri Qanunun bazı şəxsləri hüququdur ki, Cümhur İslamı'dan alır. Bugün hal-hazırda alır bak Cümhur İslamı. Bu niye gönderdiler? Əvvəla Şehri Qanunun Şehri Qanunu olması, hərəkətə daxil olması 400 hesabının təşəbbüsüyle o dönemde yani 75. ilde seçkilerde ne nədilər? Bey, Sayın Salih Bey, bu seçkilər dediğinizde məclis milletvekilleri seçkiləridir. Bəli, bəli. Bak Çeyreğanı deyir ki, mən nə zidd inqilabıydım, nə də inqilabçıydım. Ona görə mənə görmədilər, məni qoydular ora. O 2 gün bundan qabaq danışıb. Ona görə mən bunu göstərdim ki, adam bu ya, cəmaati axmaq mı hesablısınız siz? Bu sənəd vardır sizin əlinizdə ki, orada özünüz deyirsiniz ki, harada işləmişsiniz. Heç kimsəni, əgər rejimin öz adamı olmasa qoymazlar aday olsun. Bugün bir dənə aday göstərdin ki, Cumhur İslamının cinayətlərində şərik olmamış gəlib aday olsun. Mümkün değil. Onlar illa ki gerek bir sürü adamlar ölümüne, zindanına, hapsine, bedbahtçılığına sebep olsunlar. Fars hakimiyyatının demek istihkamına sebep olsunlar ki bunlara izin verilsin ki yasında seçkilere bakılsınlar. Bəli, məclis seçkilerinde. Ancak Azərbaycan Böhtür Zöhdabının tapşırığıyla aktivistler doldurlar bunun etrafına ki bunu kullansınlar, belki mesela getirsinler, heyecanlandırsınlar, Milli Hərəkatı bir türlü canlandırsınlar. Ve bu sebep olduğu için ne nedir? O dönemin seçkiler de var. Ha, indi mesela Çeyreğanı çıkıp diyor ki, bana 650 bin tane rey verdiler. Belli de mesela meclise gitmek için neçe milyon rey lazım idi ki 650 bin tane siz gidemediniz, 2000. dövrüye kaldınız. Ya 62.700 ile getirmişler ya 67.200. Ben dakik adımda değil ama o dönemin Tribun yazıbdır bu reyler yazıbdır ki rəqibiyle eyni. Yani bir neçə yüz farkla o nisaba yetişmemişler ki biri geçsin meclisi. Ancak bunu ne nedir? 400 hesabının tapşırığıyla milletçiler əhatə elədilər ve özü de deyir danışığında deyir ki millet, mənə deyirlər ki nə deyicilər, nə danışsınlar, filan eləcilər, behmenilər. Sonra ittilaat baktı ki, bu adam ne menedi? Bu milletçilerin içinde məhbubiyyət tapdı. Çünkü o hadisede bunu support edildiler, ki, bunu bu defa Azerbaycan hərəkatının əleyhinə işletmək için çalıştı. Ve hedef de dediğim gibi buydu ki, gəlsin, bir, 400 hesabının ətrafında 400 hesabının qurduğu sistemlere dağılsınlar ki, birinci işi Zöhdabının əleyhinə şey oldu, fəaliyyət oldu. İkinci işi çıxdı, Bəz qalasını parçaladı. Bəz qalasına Mehrin ikinci həftəsində gedilirdi. Her daim, yani o həftədə gedilirdi. Bir dənəsi təsadüfən düşmüşdü Fatime Zəhranın vəfatıyla üzbüzə. Ve bu çıxdı, dedi ki, Fatime Zehra'nın vefatına düşüptü. Bu hafta gitmeyecek, bir hafta sonra gidecek. Bir anda şu mesela başka biz o dönemde hamımız dedi ki, yok öyle bu hafta gidecek ama bu yıl çalçağır ölemeyecek. Fatime Zehra bizim milletimizin de demek etkadatının bir hissəsidir. Mesela bir etkadatımızın, geleneğimizin bir hissəsidir. Milletimiz bugün çalçağır olmayacak.
Ama onlar ne dediler? Ve rejim de kabaklarını açtı yani. Rejim tebligatını kullandı aslında. Bütün radyolardan, bütün televizyonlardan, ruhnamelerden yazdılar ki gelen hafta kalıp baba çok. Bir rejim kesin başkalarına gidişi mani olurdu. Ha umumiyette. Ama dedi ki gelen hafta. Ve belirliğine o da son oldu. Ondan sonra yani Bəz Qalasının o əzəmətdəki geçirilirdi, daha geçirilməsi mümkün olmadı. Yani birinci zərbəsi burada onun için. İkinci zərbəsi geldi, göndərilə bunu eşyəçi desin, Azərbaycanın və Türkiyənin məhbubiyyəti geçirə güneydə artırdı. Bunları yani bir hərəkət eləsin ki, onları güneydə xalqın gözündən salsın. Ve İkinci şey eşte geldikten sonra başladı Azerbaycan devletine Yaman Yavuz demeye. Ve niye? Çünkü Azerbaycan devleti bunu tutsun, mesela hapselesin ya İran'a tahvil versin ya ihraç etsin ya ne nesin? Bunu götürsün de Cüneyd'e bas bakın Azerbaycan hiç Cüneyd'e dikkat edemiyor. Onlar sizi saymırlar, görürsünüz rehberinizi tuttular, attılar filana, belmana, ne filan elerdiler. Vesaire. Bundan hatta Amerika'dan döndü getdi Türkiye'ye ve Türkiye'nin MIT'i o dönemde bunun demek ittilatı olduğunu, ittilatıyla alakalı olduğunu ve İran'la beraber hareket edildiğini bildiği için dedi ki git, bu da kalabilmez. Ve bu defa bu danıştı Tehran'la danıştı için ne ineyim dediler ki Azerbaycan'a. Abi sana de git diye beni deport edildi. Deport edildiğinde adamı kardan gelip sonra gönderdiler. Sen Amerika'dan gelmiştin de. Cek Türkiye sen Amerika'ya deport edildi. Ne dediler? Tehran'dan dediler ki bunu. İtilat dedi ki git Azerbaycan'a. Tabii hiç Azerbaycan da koymayacak. Azerbaycan da Türkiye'den o bilgileri almıştı ki bu itilatla işliği, İran'la işliği. Nedir? Azerbaycan da dedi geçme. Gayet geçti Amerika. Şimdi Şive Nevici beni Azerbaycan deport ederdi Amerika'ya. Azerbaycan deport edilse veya Türkiye deport edilse Amerika Türkiye deport eder ama Azerbaycan deport edilse sen Türkiye'den gitmişsen Azerbaycan'a Türkiye'de. Yani deportun kaydaları var. Zorakçılığından değil. Mesela Türkiye'den Azerbaycan'a girmiş birisini tutup hiç İran'a verenmezler. Beynəlxalq kanunlara göre böyle bir hukuku yoktur. Ona da verer Türkiye'ye. Veya mesela Gürcistan'dan biri gitse onu kaytarır Gürcistan'a. Onu daha götürüp başka bir ölçüye vermez. Neyse bu o dönemden de başlayarak hey devamlı dikkat edilseniz Erdoğan'ın aleyhine deyipti. Heydar Aliyev Azerbaycan'ın prezidenti olduğu dönemde onun aleyhine İlham Aliyev'in aleyhine ve hatta Elçi Bey'in aleyhine çok çirkin ifadeler işlerdi. Elçi Bey'i sesini kopardan bu öz təşkilatı açmadı bu konuda. Çünkü diyor ki Elçi Bey içirdi, keflenirdi, düşürdü cuba. Bakıda cub yok diye düşündü cuba. İttilatın buna düzelttiği zeyniyette Bakıda cub yok ki. Sizce diyorum Bakıda bilen bir adam bir cub tapa bilen. Sesi var da. İstese herkes istese gidip sesine kulak asa bilen. Elçi Bey'i təhkir elədi Azerbaycan'ın prezidentine olmayan yaman təhkir söhüşləri elədi. Amma bir dəfə bu günə qədər Cumhur İslamı'dan söhbət gələndə məsələn təhkirəmiz yanaşmırdı. Xumeyni'dən, Xameneyi'dən söhbət gələndə 4 dəfə ağzını salavat dur, Hüccət-i İslam, Ayətullah, Müəzzəm, Məqam-ı Müəzzəmlə falan filan bunlarla ifadə edir. Və tabii ki gəldi Amerika'ya, Amerika onu döktür, nəzmi getirdi. Döktür, nəzmi o dönemdə bizim irtibatımız var idi. Mənimlə danışanda dedim yanlış edirsən. Bu adam ittilaat adamıdır, sipahdır, pastardır. Bu bizi dağıtmaq üçün rejimin pasportu qoyub cibinə göndərib. Sən bunu nəyə nəcə güvənirsən? Amma bizim adamlar Azərbaycanla bir nə qəzət tutanı basırlar həbsə dırnaqların çəkirlər. Buna pasportu qoydular cibinə dedilər geçinin. Və necə heç bir şübhələnmirsiniz? Onda bir çoxu mənim əleyhimə çıxdı. Və İsveçdə zətdə qəşəng çəhrə qanunu qarşıladılar. Buna şərait filan zət düzəltdilər. Amma bir çox çəkmədi. 2-3 aydan sonra gördülər ki, baba, bu doğrudan da elə Salih Yıldırım düz demiş. Bu nüfuzudur. Gəlib də hərəkəti dağıtmaq üçün. Vurdu, hər şey alt üst elədi. Çövürdü. Demək, Türkiyənin prezidentine Erdoğan o çeftli dersi mikrofonda diyorsa nere çekerler ha? Öyle bir mesela Türkiye'de aşı oynadığı birisiyle danışıyor. Sen Türkiye Cumhuriyeti'nin Cumhurbaşkanı'yla o dönemde de
demək başbakanıdır. Başbakanına xitab edirsən. Ayaqlarını düz tutacaqsan, tərbiyələ danışacaqsan. Və ya məsələn Azərbaycan prezidenti Ali Baş Komandana nə kimi yaman yoluzlar, söyüşlər ailəsinə, xanımına, qızına qədər rəhm eləməli. O gün ki biz Azərbaycan ordusu dırnağı ilə, dişi ilə o Şuşanın dağlarını cəmirə-cəmirə çıxırdı, erməniləri vururdu, azad edirdi, oturmuşdu. Erməni diasporasının pulu ilə, İranın pulu ilə açılmış televizyonda, o Qurban Məmmədovun televizyonunda Azərbaycan Ali Başkomandanının qızını söyür. Deyir ki, bu qumarbazdır, deyir ki, bu ermənidir, deyir ki, bu meyxarədir. Yamanlarına baxına, məzhəbi yamanlarlamışsın. Deyir ki, bu genel adamıdır, nədir, nədir. Çox çirkin, çirkin sözlər işlədir. Hamısının sənədi var, qoya bilirik. Bizdə var. Ha, cemaat mümkündür, məsələn, eşitməyə bilmiyor. Ama biz bunları bilirik. İndi bu ünsür, təbii ki, elə ki, Azərbaycan demək, qələbə çaldı. İndi gəlib deyir ki, mənə bir çay aldılar, başa saldılar ki, bəs mənə yanlış bilgilər vermişdilər. Ramiz Mehdiyevin hesabına yazmağa çalışır. Çünki orada da Ramiz Mehdiyevin Rus ajanı olduğunu bildilər. Bunun hesabına yazmağa çalışır. Əslində, Ramiz Mehdiyevin deyil, bunları özü quraşdırırdı. Elə yalanlar çıxadıb deyirdi ki, İttilat, özü dedi ki, İttilat mənə Tehran'da çağırdı, dedi ki, Heydər Əliyev'i biz hakimiyyətə gətirmiş. Ramiz Mehdiyevin zadı deyil. Yəni plan əvvəlindən buydu ki, baxın bunu gətirsinlər, Azərbaycanın rəhbəri kimi təqdim eləsinlər əvvəl, yəni, rejim bir dənə Azərbaycan faktoru ilə, gerçəyi ilə üz-üzə. Azərbaycan gerçəyi var. Bunu necə bu ələ alsın, necə etibarsızlaşdırsın, necə dəyərsizləşdirsin? Əvvəl gəldilər öz adamlarla bunu ona rəhbər eləsinlər. Sonra bu hərəkəti davasınlar, bunu rəhbər kimi göstərsinlər. Sonra bunu göndərsinlər Azərbaycana, Azərbaycan bundan yaxşı müamilə eləməsin. Çünki Azərbaycan dövlətdir, bilir ki, bu İranın adamıdır, itilatının işliyi. Dilsin ki, get burada qala bilməzsən. Nənəsin, onu götürsün, Cüneylilər İncekte eləsin ki, bax, Azərbaycan dövləti sizi saymır. Rəhbərinizi bu günə saldı. Türkiyə dövləti isə rəhbərinizi qoymur cilsin oraya. Məsələn, bir dənə ölkənin, bir dövlətin, bir millətin prezidentinə o təhqirləri eləyərsən, səni qoyurlar mı oraya? Ola çox yaxşıdırlar ki, bir şey eləməyiblər. Mən dövlətdə olsaydım, nəfəsin kesərdim. Sən necə bir dənə xalqın prezidentinə, seçilmiş prezidentinə qalmayan təhqirləri eləyərsən? Və sonra genədən elədilər, Azərbaycanın bu 44 günlük savaşında təbii ki, Azərbaycanın qələbəsi İlham Əliyev, Ali Başkomandanı, Azərbaycan prezidentini Cüneydə ən sevimli, ən birinci dərəcədə qalblərdə həkk elədi və xalqın qururuna səbəb oldu. Buna dolayı o əlaqə, məhəbbət artdığına görə təzdəndən çeyrəqanını gətirdilər gündəmə. Ölmüşdü, yox. Gətirdilər gündəmə bu dəfə Azərbaycana gəlmək istəyirəm, yəni qoymasınlar. Çünki sən o yamanlığa ki demirsən, səni qoymazlar şöyle. Gətirdilər Azərbaycandan bir-iki dənə demək nə deyək, bəlli şübhəli əllər bunu orada bir-iki müsahibə verdilər. Bu da başları quyruq doğlamağa ki, hə, mənə yanlış şeylər vermişlər filan Behman, bəlkə məsələn Azərbaycana qoyarlar, olsun bütün qoymaz təbiidir ki. Yəni, sən bir dənə savaş dönəmində xaincəsinə oturasan, bir dənə televizyondan bir millət ki, savaşlardır, dişi ilə, dırnağı ilə savaşır, onu rəhbərlik eləyən, komandalıq eləyən şəxsə qalmayan yaman yoluzu deyəsən, səni ölkəyə qoymazlar ki. Niyə qoysunlar ki? Təşəkkür edirəm, Salih bəy. Verilişimizin birinci bölümünün sonuna yaxlaşırıq. Əcər yaşınına siz təşəkkür edirəm. Buyurun. Bunu demək istəyirəm ki, yəni, bu proses belədir. Yəni, Çeyrəqanının itilatın tərəfindən, əvvətə millətçilərin himayəti ilə, adaylığından itilat çox mahircəsini istifadə edərək bunu Azərbaycan Milli Hərəkatının əleyhinə işlətməyə prosesinin demək, bir parçasıdır ki,
Ve bu bayrak da, elə o Eritrea'nın bayrağı da hemen istikamette seçilmişti. Neden buraya geldik? Çünkü o bayraktan danışıldı. O bayrak aslında Azerbaycan kültürünü parçalamak için, Azerbaycan'ı iki ayrı millet göstermek için ve bunun birleşmesine mani olmak için, sabah bize konfliktler, problemler yaratmak için ortalığa atılıbdır. Tabii ki sabah müstəqil olandan sonra bu bayrakların hangisi olsun diye danışığa geçsek, büyük ihtilaflar çıkacak. Bu taraf diyecek, biz diyeceğim mesela 35 milyonu, bu taraf diyecek ben 12 milyonum. Ben niye senin bayrağını kabul edeyim, sen niye benim için kabul edersen, bəs ya bunların ikisini de ya atak kenara arasını götürür, ya filan eləyip. Yani ister istemez bu nütfənin problemi oradadır ki, bunlar birleşe bilmesinler. Hatta ayrılsa da bile, nihayetle birleşe bilmesinler. Bize bu cür maneler törədir ve dikkatli olmalıyıq. O Azerbaycan'ın ne hareket bayrağıdır, ne demeyi mücadele bayrağıdır. Belki Azerbaycan'ı parçalayan, Azerbaycan'a nifak sokan bir itilatın ortaya attığı bir bayrağıdır.